düşər. Xocalı, xocam mənim, ölümdən ucam mənim. Bir gün öpüm torpağın, başını qucam sənin. Ağlayın dağlar, ağlayın, uca zirvələr ağlayın. Xocalının ah fəryadı kəsmir, siz də ağlayın. Köksüz sinəni dağlayın, Xocalıya yas bağlayın. Rüyalarda gəlir dilə uşaqların qan naləsi, Xocalının fəryad səsi, dağlar siz də qan ağlayın. Bu dərdi bir soraqlayın, ağı desin Azərbaycan, cahan eşitsin səsini. Xocalıda axan qanı, ahla çəksin qüssəsini. Ağla Azərbaycan ağla, ağla Qarabağla, sinə dağla, Xocalıda ağla, ağla Azərbaycan ağla. Kədər bitsin, qəzəb gəlsin, millət savaşa səslənsin. Silahlanaq, yaraqlanaq, düşmən canına od salaq. Qan tökməsək qisas olmaz, kədər, qüssə, qardaş olmaz. Xocalı qisasa səslər, milləti savaşa səslər. Ağla Azərbaycan ağla, Xocalıya sən yaslanla, ağla Azərbaycan ağla.
müddətdə davakar erməni millətçilərinin Azərbaycan xalqına qarşı yürütdüyü soyqırımın və etnik təmizləmə siyasətinin tərkib hissəsidir. İndi isə söz verilir layihə rəhbəri Heydar Aybənsxana. Əziz tədbir iştirakçıları, qonaqlar, bugün mən hər kəsi salamlayıram. Bugün mən həddindən artıq həyəcanlıyam. Mən bu günləri həm müdiriyyətin qarşısında, həm şagirdlərin qarşısında hesabat verirəm. Bu mənim üçün biraz ağırdır, çətindir. Ona görə ki, mən həddindən artıq məsuliyyətliyəm yəqin, ona görə. Bu günləri hər bir şagirdin dilindən qopan kəlmə, dodağından süzülən söz mənim ürəyimin səsidir. Düşmənə nifrət, vətənə məhəbbət. O gecə hər kəs qəhrəman idi. Hər kəs mübariz idi. O gecə körpə qundağında əhali yalın əllə döyüşürdü. Amma o qəhrəmanlardan fərqli bir qəhrəman var idi. Onun silahı, onun çəkiliş kamerası idi. O qəhrəman peşəsi həkim olmağına baxmayaraq bir gündə olsun həkim kimi işləmədi. O tibb universitetini bitirib, çəkiliş kamerasına əlinə alıb, Qarabağda hərbi operator kimi fəaliyyət göstərdi. Bu Çingiz Mustafayev idi. Çingiz Mustafayev olan hadisələri çəkib, dünyaya bir mesaj göndərdi. Bir də bu mənim fikrimdir. Mən fikirləşirəm ki, insan 18 yaşında, 20 yaşında birdən-birə vətənpərvər ola bilməz. O vətənpərvərlik hissi, o vətənə sevgini, məhəbbəti məktəb divarlarında, sinif otaqlarında, məktəbli partasında qoyulur onun bünövrəsi. Mən inanıram ki, uşaqlar, sizin aranızda Təbrizlər, Əbu Bəkirlər və digər qəhrəmanlar aranızda yetişəcək. Mübarizlər ölməyəcək. Mübarizəm ölməyəcək. Vətən üçün. Bizim bir neçə qonaqlarımız var. Mən ad familiyasını deyəcəm, bir təqdim olunacaq olar. Amma özü haqqında məlumatı, geniş informasiyanı o özü sizə verəcək. Fariz İlyasov, buyurun. Təşəkkür edirəm Aybəniz müəlliməyə məni təqdim elədiyi üçün. Mən ilk olaraq özümü təqdim edim. Mən Fariz İlyasov. 1999-2010-cu illərdə məhz 76 sayılı orta məktəbin şagirdi olmuşam və Aybəniz müəllimənin ibtidai sinifində təhsil almışam. Demək olar ki, onun yetirməsiyəm. Bugün onun dəvəti ilə mən bu tədbirə gəldim və həqiqətən də mən istərdim ki, burada hər birimiz başda Aybəniz müəllimə olmaqla bütün bu uşaqların üstündə əməyə keçən hər bir müəlliməni alqışlayaq. Çünki çox əziyyətləri var. Çox təşəkkür edirəm mənizə bu yüksək səviyyədə bu cür tədbir təşkil etdiyinizə görə. Çünki xalqımızın başına gətirilən bu cür hadisələri unutmamalıyıq. Çünki düşmənimizi yaxından tanımalıyıq. İllər öncə yaşanılan bu hadisələr gələcəkdə də başımıza gəlməməsi üçün bu hadisələri hər zaman yadda saxlayıb gələcək nəsillərə ötürməliyik. Necə ki, siz bugün bunu çox yüksək səviyyədə etdiniz. Həqiqətən də burada əyləşən və bu tədbirdə iştirak edən bütün uşaqlara da, şagirdlərə də mən təşəkkürümü bildirirəm ki, bugünü unutmurlar və bu cür ürəkdən hazırlaşırlar bu hadisələrə və bu hadisələrin təbliğində mütəmadi olaraq iştirak edirlər. Və özüm haqqında məlumat vermək istərdim. Dediyim kimi 76 sayılı orta məktəbdə təhsilimi bitirmişəm. Daha sonra Bakı Slavyan Universitetində İngilis dili müəllimliyi üzrə ixtisasımı davam etdirmişəm. Amma sonradan Azərbaycan Respublikası Prezidentinin 2011-2015-ci illər dövlət proqramı çərçivəsində Gənclər və İdman Nazirliyinin dəstəyi və təşkilatçılığı ilə həyata keçirilən Müasir Azərbaycan Gənci MAQ adlı televiziya proqramının aparıcısı olmuşam Azərbaycan Dövlət Televiziyasında. Hazırda isə televiziya aparıcısı kimi fəaliyyətimi Azad Azərbaycan telekanalında 5-ci element verilişi ilə davam etdirirəm. Çox sevincliyəm çünki bugün gəldim burada, öz müəllimlərimi gördüm. Hər zaman müəllimlərimiz bizə deyirdi ki, siz nə qədər böyüksəz də bizim gözümüzdə elə həminki balaca şagirdlər kimi, uşaqlar kimi qalırsınız və
Mən də doğrudan da bu hissi bugün yaşadım. Nə qədər böyüsəm də, illər keçsə də bugün müəllimlərimin qarşısında özümü həminki kiçik şagird kimi, uşaq kimi hiss edirəm və çox həyəcanlıyam hazırda. Nə qədər böyük səhnələr görsəm də, kütlələr qarşısında çıxış etsəm də, bugün müəlliməmin yanında olmaq məni inanılmaz dərəcədə həyəcanlı və qürurlu hiss etdirir. Və inanıram ki, ondan aldığım bu tərbiyəni, bu vətənpərvərlik sevgisini gələcəkdə mən də öz fəaliyyətim boyu davam etdirəcəm və təbliğ edəcəm. Çünki Aybəniz müəllimə həqiqətən də çox vətənpərvər bir insandır. Bunu ibtidai sinif illərindən, kiçik yaşlarından onda gördüm və Azərbaycana olan sevgim, məhəbbətim inanın mənə məhz onun sayəsində yarandı və böyüdü və vətəni sevməyin nə olduğunu mənə məhz müəlliməm öyrətdi. Ona görə də mən sizə bir daha təşəkkür edirəm, çox sağ olun. Burada qeyd etdiyimiz kimi, məndən əlavə digər dəyərli qonaqlarımız da var. Mən istərdim ki, elə onlar da bir-bir təqdim edək və onlar da burada öz fikirlərini bildirsinlər. Yazıçılar Birliyinin üzvü şair Qəzənfər Məsimoğlu. Zəhmət olmasa buyurun. Xocalı dərdinə, Xocalı kədərinə, Xocalı niskilinə bələnmiş bu gündə hər birimizi xoş gördük. Mənim üçün bugün bu tədbir həm kədərli, həm də bir sevincli bir gündür. Kədərli ona görədir ki, o qədər şəhidlərimiz, o qədər əsir düşənlərimiz, o qədər itkin düşənlərimiz oldu. Sevinclidir ona görə ki, o şəhid düşənlərin, əsir düşənlərin, itkin düşənlərin əvəzinə bax belə mübariz, qəhrəman evlatlar yetişir. Alqış o evlatlara. Əvvəla bunu demək istəyirəm ki, bugünkü burada seyr etdiyimiz, müşahidə etdiyimiz, gördüyümüz bax bu kompozisiyalar çox gözəl, çox yüksək səviyyədə hazırlanmış kompozisiyalar idi. Mən o kompozisiyanı hazırlayan, əməyi olan bütün müəllimlərə, bütün gözəl insanlara öz təşəkkürümü bildirirəm, sağ olun deyirəm. Oradan da sevindirici haldır ki, bizim belə bir istedadlı gəncliyimiz yetişir. Xocalı faciəsi bilirik ki, 92-ci il fevralın 25-dən 26-sına keçən gecə baş verib. Bu faciə 20-ci əsrin ikinci yarısında baş verən ən böyük maştabına görə ən böyük faciəmiz, ən böyük soyqırım idi. Bayaq video çarxda o göstərilən məzar daşını oğlunun boyu kimi qucaqlayan ana, ayaqyalın başı açıq qaçan qocalar, qucağında körpə, qundaq olan analar gördük. Bunu görəndə kədərlənməmək mümkün deyil. Mən hətta yanımda əyləşən qələm dostlarının göz yaşlarını müşahidə elədim. Nə qədər ki, şəhid qanları qan ilə alınmayıb, nə qədər ki, o əsir düşənlər, itkin düşənlərin qisası alınmayıb, bu dərd bizim ürəyimizdən getməyəcək. Necə ki, bir şeirdə deyirəm, yurdumuzun bağı qara, solu qara, sağı qara, həsrətimin tağı qara, köksü matda bitən dedim. Göysüz yerik, yersiz göyük, niskilimiz dağdan böyük, məlul ha bax, böyük, niskilimiz dağdan böyük bir millətə yetən dedim. Təbriz, Dərbənd, İrəvanam, parçalanmış şikəst canam, qalsam balam, atam, anam, ölsəm ona kəfən dedim. Dərdim məndə cığırı var, zədəsi var, yağırı var, ürəyimdə bir ağrı var, o ağrıya vətən dedim. Xocalı dərdi, Xocalı faciəsi bizim ürəyimizdə nə qədər ki alınmayıb yaşayan bir dərddir, yaşayan bir ağrıdır. Və arzum budur ki, tezliklə qəhrəman Azərbaycan övladları, mübariz ordumuz, Ali Baş Komandanımızın əmrinlə Qarabağımız azad olunsun.
Qarabağı heç kim elə-belə geri qaytarmayacaq. Onu qaytarmaq üçün ancaq və ancaq qan tökülməlidir. O şəhidlərimizin qanının əvəzi alınmalıdır. O qisas yerdə qalmamalıdır. Və çıxışımın sonunda Xocalı haqqında yazdığım bir şeirlə bitirmək istəyirəm. Nələr gəldi başıma, nələr gördü gözlərim, nə qədər anaları mələr gördü gözlərim, görünməyən böhtanlar, şərlər gördü gözlərim. Necə dinməyim axı, necə biganə qalım, qəlbimin yarasısan Xocalım, ay Xocalım. Fürsət aldı düşmənim sahibsiz qalmağımdan, fürsət aldı düşmənim sahibsiz qalmağımdan, başıma gələn gəldi müsəlman olmağımdan. Görən necə yuyular tökülmüş buna haqqan. Kimlərinsə eynəyim özümün deyil, yoldaşdan götürmüşəm ona görə. Kimlərinsə halını dəyişəcəkmi halım, gözləri yolda qalan Xocalım, ay Xocalım. Ədalətsiz dünyada harayımı, ünümü eşitmirsə bir kimsə dəyişinmi dinimi? Yoruldum Allahıma tutmaqdan da yönümü. Kədərimdən boğulub belə dərdli mi qalım? Yağır əlimdə dustaq Xocalım, ay Xocalım. Güllələrlə biçildi qocaların dizləri. Oyun oyuldu, beyinləri, gözləri. Ləkələndi bakirə qızların gül üzləri. Allah ölüm ver mənə, İstəmirəm sağ qalım, İsmətin qorunmadı Xocalım, ay Xocalım. Buludlarla əlləşən sonsuz həvəsim hanı? Dünyanı lərzə salan hökümlü səsim hanı? Arxamda dayaq duran tutarlı kəsim hanı? Kimlərə inam edim, ya kimlərdən güc alım? Kimə deyim dərdimi Xocalım, ay Xocalım? Sustular, titrətsə də cəmi yaxını, yadı, günahsız körpələrin göz yaşları fəryadı. Soyqırımdır, soyqırım, bunun başqa yox adı. Sözümü demək üçün ərşə qalxın, ucalım, bəlkə eşidən olaq Xocalım, ay Xocalım. Keçmişi tarixi var, bu torpaq ər yetirir. Koroğlular diyarı, mübarizlər yetirir. Tanrım gecə dalınca aydın səhər yetirir. Həsrətin uzun sürməz, darıxma qadan alın. Qurtularsan zülümdən, Xocalım, ay Xocalım. Sağ olun, teşekkür ederim.